Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Bizimle Sən verilişinin iştirakçıları Pərvin və Aygün birlikdə TikTok'da PK ediblər. Aygün və Pərvinin canlısında Pərvin onları söyən və təhqir edən insanlara cavab verib. Həmin görüntüləri sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, fikirlərinizi yazmağı unutmayın. Mama si. Apa dia? Nak aja. O sözünü Ekran gelir inşallah. Bunu öptüm, o sözünü de verir ki, bunu da. Hı? Yani ne olsun? Ekran tıkayın inşallah, ekran tıkayın. Ekber sevmeyenler, Pervin sevmeyenler ekran tıkı. Ortada ne ekran tıkının üstüne göreydi. Bir dəmə şərh yaza bilmirsiniz, ürəyiniz partlayır orada. Heç olmasa ekran tıkıyla bəlli eləyin də ki, yəni biz sizi söyürük. Aygün, niye böyle zayıflamışsan son zamanlar Aygün? Hadi o. Ha? Yox, bir yaxşı gəlirlər. Ha, niye nerede 100 kaldı? Niye 100 kaldı? Fərqi nə? Sənə qurban olum, az. Hə, maması, hə. Çək, bax, mən də çəkdim mən. Onu öz kesasan, onu qoyursan. Tamam. Hey, uşaqlar, ilaşa baxın. Tepkasına baxın, mən tepkasına baxın. Hey! Təşəkkür edirəm, bacı qurban. Bacı qurban. Ha, bacı qurban. Yazırlar, Əkbər bacı bizə dedi, hay can, bacı qurban. Bacı qurban. Tamam. İlora bak, ana kızım, ora bak, ora bak, ora bak. Baba. Baba. Ora bak aşkım, ora bak aşkım, ora bak. Daha ekran tıkı, daha inşallah. Bu nədir belə? Ekran tıkı niyə zəiflədi belə? Nə gözəl. Bizi nə qədər adam sevir? Bizi nə qədər insan sevir. İlahi, sevməsəydilər ekran tıkı eləyərdilər. Çox sağ ol, bacı qurban. Görün, nə edirsiniz? Deyir, bunlarla oynamayın, deyir. Nə? Oynamayın, deyir. Mən oynayacağım da, 5 o izlə də keçəcəm sonra. Almazov deyir, niyə oynamayayım ki? Yəni, oynayacağım da, 5 o izlə də keçəcəm sonra. Biz iki bacıyıq, niyə oynamayaq ki? Sən sözlə də oturub dururam mən. Dur, az, dur, bas bayra dənə. Salam, ilahə, salam. Dur, dənə, tez. Adaşın da burada deyil, ilahə. İlahə. Yolkan sökün də, da bayram qurtardı. Bacı, mən onu neçə vaxtı sökmürəm. Elə bayrama təmizləyirəm, təzən düzəlir. Aslan oğlu Aslan, xoş gəlmisiniz. Hə. Hə. Ay, kulağım getdi. Kulağım getdi. Ay. Kulağım. At oyna Aygün, oyna. Tutabilir. Ay, kulağım getdi. Ay, kulağım getdi. Nerede? Hakkı qəbul edədin, hə, onun ev. Çox sağ olun Pərvin xanım, var olasınız gözəl insan. Hal-hazırda yəni, bir damcı özü dur. Bir tamamcı kay özə. Düzəltdin? Buradan fasoldur. Bu, burası oynamır ki, əsas odur şu. Hə, uşaqlar, deməli, Əkbərin saçını mən eləmişəm. Kim istəyirsə müraciət eləyə bilər mənə, saçının rəngi ilə bağlı. Əkbərin saç rəngi mənə məxsusdur, uşaqlar. Siz söyəndə canlı qalxır, inarsınız. Sizin sayənizdə mənim canlım baxımlı olur. Bomba kimi. Siz söyməyə davam, mən də oynamağa davam. Nə deyirsiniz? Nə danışırsınız? Burada söyüş yazan salam bacı, aleyküm salam. Söyüş yazanlar var. Oy Allah, arvadlarınızı necə söydürürsünüz? Qızlarınızı, analarınızı, bacılarınızı. Dəhşətə gəlirəm də valla. Gəl, görsənmirsən. Yox, onu beşlər. Hə, gəl. Yox, gəlsən. Yəni mən deyirəm də. Atacağım ora.